Azərbaycan torpağı özündə çoxlu tarixi faktlar gizlədir. Həmin faktlar sizə əcdadlarımızın min illər öncə istifadə etdiyi əşyalar haqqında məlumat verəcək. Bu tapıntılar Xəzər dənizini Aralıq dənizi ilə birləşdirən neft və qaz boru kəmərlərini inşa etmək üçün aparılan qazıntı işləri başlayanda aşkar olunub. Bakı-Tiflis-Ceyhan və Cənubi Qafqaz boru kəmərləri Azərbaycan, Gürcüstan və Türkiyə ərazilərindən zəngin tarixi irsə malik heyran edici bir coğrafiyadan keçir. Həm tikinti işlərindən əvvəl, həm də tikinti zamanı ərazidə bizim əcdadlarımıza məxsus maraqlı əşyaların aşkara çıxarılması üçün geniş əhatəli arxeoloji tədqiqat işləri və qazıntılar aparılmışdır. Arxeologiya doğma ölkəmizdə əcdadlarımızın min illər əvvəl yaşadığı həyat tərzini öyrənmək üçün gözəl bir vasitədir. Tədqiqat və qazıntılar vasitəsilə biz onların gündəlik həyatı, öz qonşuları ilə münasibətləri və onların yaşadığı dövrə dair bir çox digər bilgiləri əldə edirik. Bunları öyrənməklə biz həmçinin yaşadığımız tarixi ölkənin əsrlər boyunca necə inkişaf etdiyi barədə məlumat əldə edirik. Bakı-Tiblisi-Ceyhan və Cənubi Qafqaz boru kəmərləri ilə bağlı aparılan torpaq işləri zamanı çoxlu maraqlı əşyalar aşkara çıxarılmışdır. Azərbaycan alimləri bu tapıntıların tarixini və istifadə olunmasını aydınlaşdırmaq üçün onları diqqətlə öyrənib. Azərbaycan ərazisində aparılan qazıntılar zamanı çoxlu saxsı qablar aşkarlanıb. Onlar bizə qədim zamanlarda mövcud olan saxsı sənəti və dulusçuluq peşəsi haqqındakı məlumatları anlamağa kömək etmişdir. Bu yol ilə biz bilirik ki, qədim həndəsi naxışlar hələ də Azərbaycan xalçalarında istifadə olunur. Bəzi şeylər 100 illər keçsə də dəyişməyib. Qədim insanlar qoyun və inəkləri elə bugün bizim kimi sağırdılar. Qədim zamanlarda istehsal olunan saxsı küplər südü yığmaq və saxlamaq üçün istifadə olunurdu. Amma bugün biz sadə pendir və yağdan başqa südlü kokteyllər, meyvəli yoğurtlar və bir çox başqa müasir süd məhsulları istehsal edirik. Arxeologlar eyni zamanda Bakı-Tiflis-Ceyhan və Cənubi Qafqaz boru kəmərləri marşrutu boyunca qazıntılar zamanı həm də silahlar tapmışdılar. Bunlara bıçaqlar, nizələr və başqa ənənəvi silahlar daxildir. Onlar bizim ana torpağımızda gedən davamlı müharibələrdən xəbər verir. Qədim zamanlarda da çətin dövrlər az olmayıb. Eyni torpaq və resurslar uğrunda bir çox xalqlar mübarizə aparıblar. Onlar min illərlə ənənəvi silahlardan istifadə etmişlər. Bəzi şeylər heç vaxt dəyişmir. Zinət əşyaları bəşəriyyətin ilk günlərindən qadınların arzusu olur. Bizim qazıntılar nəticəsində həmçinin xeyli zinət əşyaları aşkar edilmişdir. Bu əşyalar torpağın altında əsrlər boyu Azərbaycan qadınlarının gözəlliyi kimi dəyişməz qalıb. Bu onu göstərir ki, qadınlar cazibədar zinət əşyaları taxmaqla və gözəl paltarlar geyinməklə diqqət mərkəzində olmağa çalışmışlar. Bu əşyalar toy və digər ictimai mərasimlərdə də istifadə olunur. Silahlar ancaq döyüşlərdə istifadə olunmurdu. Qədim zamanlarda ərzaq əldə etmək bugünkü kimi asan deyildi. Ovçular ova gedib öz ailələri üçün ərzaq əldə etməli olurdular. Qədim Azərbaycanda ovçular müxtəlif vəhşi heyvanları, maral, dağ keçisi və bir çox başqa heyvanları ovlamışlar. Ət, qədim insanların qidasının əsasını təşkil edirdi. Onlar özlərini vəhşi heyvanlardan qorumaq üçün qruplar halında ov etməyə üstünlük verirdilər. Həmin dövrlərdə
Ov heyvanlarının məskəni olan çoxlu meşələr mövcud idi. Düzdür, müasir silahlar daha effektlidir. Amma gözəl xəncərlər indi də ən yaxşı Azərbaycan suveniri hesab olunur. Qazıntılarda bir çox əşyalarla bərabər iynələr də tapılır. Bu iynələr bir çox məqsədlər üçün tikiş tikilməsi, paltarların yamanması və ya ornamentlərlə bəzənməsi üçün istifadə olunmuşdu. Bu ənənələr bizim yaşadığımız dövrə də davam etdiyinə görə yaşlı insanlar tərəfindən gənc nəsillərə öyrədilib. Bu kiçik, amma əhəmiyyətli əşyaların hər biri bizi öz tariximizə maraqlı səyahətə aparır. Bakı-Tiflis-Ceyhan və Cənubi Qafqaz boru kəmərləri marşrutu boyunca aparılan arxeoloji işlər zamanı bizim əcdadlarımız haqqında çoxlu faktlar aşkarlanır. Bu yalnız neft sənayesi və arxeologiya elmi arasındakı uğurlu tərəfdaşlıq və əməkdaşlıq nəticəsində mümkün ola bilər. Bu sərgi bizim tarixi irsimiz haqqında çoxlu başqa hekayətlər və nümunələr təqdim edir. Sizi bu sərgini dərindən öyrənməyə və Azərbaycan tarixinə səyahətə dəvət edir. Thank you.